2020-ci il martın 31-də Azərbaycan Respublikasının işğal olunmuş ərazilərində keçirilmiş qondarma seçkilər beynəlxalq ictimaiyyət tərəfindən bir mənalı olaraq rədd edildi və ölkəmizin suverenliyi və ərazi bütövlüyünə dəstək ifadə edilib. Əvvəlki illərdən fərqli olaraq müxtəlif ölkələr və beynəlxalq təşkilatlar tərəfindən verilmiş bəyanatların sayı daha da artıb. Həm də ölkələrin və beynəlxalq təşkilatların mövqeyi açıq bəyanat formasında ifadə edilib. Belə ki, Türkiyədən tutmuş uzaq Kanada və Avstriyaya qədər, Türk Şurasından tutmuş NATO-ya qədər dünya ictimaiyyətinin rəyi yetişdirilir. Bəyanatlarda Azərbaycan işğal olunmuş Dağlıq Qarabağ regionunda keçirilmiş qondarma seçkilər tanınmır və qanunsuz hesab olunur. Göründüyü kimi, Dağlıq Qarabağ ərazisində qondarma qurumun keçirdiyi seçkini rədd edən təşkilat və dövlətlərin sayı daha da artıb. Bəs bunu nə ilə izah etmək olar? Söylənənlərlə bağlı politoloq Qabil Hüseynli Bakı xəbəri açıqlamasında deyib ki, hələ seçkidən əvvəl bir sıra dövlətlər, məsələn Pakistan, Türkiyə, İndoneziya bu seçkinin keçirilməməsini tələb etmişlər. Bu seçkilər ümumiyyətlə keçirilməməli idi. Saxta seçkilərin keçirilməsi Azərbaycanın suveren hüquqlarına qarşı qəsdir. Heç kimə sirri deyil ki, bu bölgədə separatçılar iş başındadır. Onlar müstəqil Azərbaycan Respublikasına qarşı qiyam qaldırmış qüvvələrdir. Qeyri-qanuni seçkilər Azərbaycanın dünya tərəfindən tanınmış sərhədləri daxilində həyata keçirilir və bu qanunvericiliyə ziddir. Məlum dırnaq arası seçkilərin həyata keçirilməsinə BMT başda olmaqla dünyanın bir neçə ölkəsi etiraz edir. Onsuz da indiyə qədər keçirilən seçkilərin heç birinin nəticələri tanınmıyor. Bu günə qədər keçirilən seçkilərə isə tam olaraq seçki demək də mümkün deyil. Qeyd edim ki, orada Azərbaycan icmasının nümayəndələri iştirak etməyibsə, hansısa seçkidən danışıla bilməz. İkinci məsələ isə bu günə qədərki seçkilərin saxta olması ilə bağlıdır. Dünyanın bir çox dövlətləri və nüfuzlu qurumları bu seçkilərin nəticəsini tanımayıb və üstəlik onların bir çoxu əvvəlcədən seçkilərin qanunsuz olduğunu bəyan ediblər. Politoloqun sözlərinə görə qondarma Dağlıq Qarabağ Respublikası heç bir dövlət tərəfindən tanınmayıb. Ermənistanın bu istiqamətdə etdiyi siyasi cəhdlərin hamısı da uğursuz olub. Çünki Azərbaycan Respublikasının ərazisində baş verən bu proseslər beynəlxalq təşkilatların nəzarəti altındadır. Məsələni danışıqlar yolu ilə ATƏT-in Minsk qrupu çərçivəsində nizama salmağa çalışırlar. Saxta seçkiləri bir mənalı şəkildə rədd edən dövlət və təşkilatların sayının artması, reaksiyaların daha operativ və korrekt şəkildə ifadə olunması həm də Azərbaycan diplomatiyasının uğuru sayılə bilər. Çünki bu müddət ərzində biz Ermənistanın işğalçı siyasətinin əsr mahiyyətini dünya ictimaiyyətinə lazımi şəkildə çatdıra bilmişik. Münaqişənin mahiyyəti ermənilərin yalanları tam dərk edildiyi üçün məhz belə bir mənzərə yaranır.